Daxili İşlər Nazirliyinin keçirdiyi xüsusi əməliyyat nəticəsində 20 kq-dan artıq narkotik vasitə və silah-sursat götürülüb. Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsinin əməkdaşları kompleks əməliyyat tədbiri nəticəsində əvvəllər məhkum olunmuş narkotik vasitələrin satışında şübhəli bilinən Şahmar Əhmədovu saxlayıblar. Onun evində axtarış aparan zaman 9 kq-a yaxın satış üçün nəzərdə tutulan narkotik vasitə olan marixuana aşkar edilib. Baş İdarə əməkdaşları tərəfindən keçirilən daha bir əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş Polad Əkbərov saxlanılıb. Şəxsi axtarış zamanı ondan 1 ədəd Mauser markalı tapançı aşkar edilib. Baş İdarə əməkdaşları tərəfindən keçirilən növbəti əməliyyat zamanı isə üzərində qanunsuz olaraq odlu silah gəzdirməkdə şübhəli bilinən Rəşad Ələskərlil tutulub. Onun üzərinə baxış keçirən zaman 1 ədəd Makarov tipli tapançı aşkar edilərək götürülüb. Əvvəllər məhkum olunmuş Əkbərnağıyev də saxlanılıb. Onun üzərindən 5 qrama yaxın psixotrop maddə, yaşadığı evdən müvafiq sənədləri olmayan lüləsi və qundağı kəsilmiş toz markalı ovtfəngi həmin silaha aid 8 ədəd patron aşkar edilib. Baş İdarə əməkdaşları tərəfindən növbəti əməliyyat zamanı isə vətəndaş Eldar Terequlov saxlanılıb. Onun evinə baxış keçirən zaman 1 ədəd Marqolin konstruksiyalı tapanca, həmin silaha məxsus 1904 ədəd patron və 2 ədəd pnevmatik tapanca aşkar edilib. Ramil İsmayilovun üzərindən isə 1 ədəd Makarov tipli tapanca, həmin silaha aid 1 ədəd səsboğucu, 1 ədəd daraq və 7 ədəd patron aşkar edilib. Daxil olmuş əməliyyat məlumatı əsasında hayata keçirilən növbətə tədbir zamanı narkotiklərin qanunsuz dövrəsində şübhəli bilinən Elçin Khudiyev və Elman Muradov da saxlanılaraq baş idarəyə gətirilib. Onların üzərinə və Elçin Khudiyevin idarə etdiyi avtomobilə baxış keçirən zaman 4 ədəd bağlamanın içərisində ümumilikdə 11 kq narkotik vasitə aşkar edilib. Baş idarənin əməkdaşları tərəfindən keçirilən daha bir əməliyyat zamanı üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən Eldar Mürşidov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparan zaman 1 ədəd naqa plita panjaşkar edilib. Narkotiklərin qanunsuz dövrəsində şübhəli bilinən daha 2 nəfər, Nicat Məmmədov və Xəyyam Hüseynov da tutulub. Bu şəxslərdən 5 qramdan artıq narkotik vasitə olan heroin və psixotrop maddə götürülüb. Qeyd olunan faktlarla əlaqədar saxlanılan şəxslərin hər biri barəsində Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Adları sadalanan şəxslər barəsində Nərmanov rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Aşkar edilən külli miqdarda narkotik maddələr Mənbəllərin müəyyən edilməsi və saxlanılan şəxslərin cinayət əlaqələrinin aşkar edilməsi istiqamətində araşdırmalar davam etdirilir.